Müğənni Əli Mirəliyev əməkdar artist Cavanşir Məmmədovun qəfil vəfatını məşhur aparıcı ilə əlaqələndirib. Sənətçi qonaq olduğu teleproqramda adı çəkməsə də bir aparıcını ittiham edib. Mən elə insanam ki, nə varsa onu da deyəcəyim. O, Cavanşirə böyük dərd verdi. Fırıldaqçı türk vardı, efirlərə çıxıb yalan açıqlamalar verdi. Amma Cavanşirə ən böyük zərbəni kanalların birində çalışan məşhur bir aparıcı vurdu. Gerçəkləri bilmədən Cavanşiri gözdən saldı. Belə etmək olmazdı. Cavanşir hər gecə səhərə kimi söhbət edib mənimlə dərdləşirdi. Heç kimə əziyyət vermədi, xəstəxanaya düşmədi, həyat yoldaşı Xalidəni də 3 dəfə insult vurub. Xalidə durur, amma əri dünyasını dəyişdi, Əli Mirəliyev vurğulayıb. Qeyd edək ki, Cavanşir Məmmədov bir neçə gün bundan qabaq 70 yaşında evində ürək tutmasından dünyasını dəyişib.